Bu Ramiz Mehdi ləyaqətsiz adamdı. Niyə ləyaqətsizdi? Deməli, bunun haqqında ağsaqqal adamdır, 82 yaşı var. Dövlətimiz dar eləyib, hep Azərbaycan dövlətinin. Gör neçə illər olub hakimiyyətdə. Bu adama deyirlər ki, sən vətən xainisən, sən ursun agentisən, nə bilim, sən terrorçusan, FETÖ oynamını müqayisə edib, ne ediblər? Və sən sabotaj edirsən, islahatları və s. deyib demiblər. Dostlar, bunu deyiblə demiblər. Xahiş edirəm, yazın. Mən əgər yalan bir də ola bilər, mən peki yalan danışıram. Bu adamın haqqında nələr demədilər ki? Düzdürmü? İndi ləyaqətli adam neyinə mənədir? Ləyaqətli adam Azərbaycan gəncliyi ben istəyirəm xüsusilə bunu bilsin. Ləyaqətli adam mütləq verir məhkəməyə mülkü məcəllənin, Azərbaycan Respublikasının mülkü məcəlləsinin 21-23. Maddəsinə uyğun olaraq şərəf və ləyaqətinin müdafiəsi ilə bağlı iddia qaldırmalıdır. Dərhal müraciət eləməlidir prokurorluq orqanlarına, xüsusilə prokurorluq orqanlarına. Ki, qardaş, mənə böhtən atırlar, vətənə xəyanətdə, terrorçuluqda mənə böhtən atırlar, cinayət işi qaldırın. Tutun, Maksim şeyi də, Məmmədov da, Nəzər Musayev də, Fəzal Ağamaliyev də, Eldar Namazov da, Sərdar Cəlaloğlu da, bu yerdən jurnalistləri də, həbs edin bunları. Əslən vətənilər, bilirsiniz, mən nə narahatam? Bu ləyaqətsizliyin ictimai fəsadları o qədər böyükdür ki, biz bunun qarşısını vaxtında almasaq, çox böyük problemlər yaşayacaq gələcəkdə. Bunu deyirəm, yadda saxlayın. Niyə? Bu mənim gəncəm. Hələ dövlət nə olduğunu bilmirəm. Dövlət idarəçi nə olduğunu bilmirəm. Amma görürəm ki, vəzifədə olan bir adam haqqında vəzifədə olamaya olmayan başqa adamlar çox ağır ittihamlar ilə sürürlər. O da bunu eşidir. Heç bir hərəkət eləmir. O da öz vəzifəsində qalır. Bunlar da öz vəzifəsində qalırlar. Öz işlərində qalırlar. Bu yalan danışan, böhtən adamlar, atan adamlar ki var, bunlar cəzalandırılmır. Cəzalandırılmırsa, demək düz deyirlər. Onda o cəzalandırılmalıdır. Bu ləyaqətsiz Ramiz Mehdiyev. Düzdür mü? Yalan demirəm ki, əgər bugün Fəzail Ağamali deputatısa, hətta Qurban Bayramı münasibəti ilə əlavə pul alıbsa, Eldar Namazov azadlıqda gəzirsə, Maksim Musayev azadlıqda gəzirsə, Sərdar Cəlaloğlu hələ də həbs olunmayıbsa və bu barədə yazan yüzlərlə, minlə, bilim, onlarla jurnalist, misal kimi danışanlar o qədər ki, cəzalandırılmayıblarsa, deməli, Ramiz Mehdiyev doğrudan da onlar deyən kimidir. Onda nə olmalıdır? Onda dövlət başçısı deyilməlidir. Ramiz Mehdiyevi ən azı dərhal Elmlər Akademiyasının rəhbərliyinə götürməlidir. Tapşırmalıdır istintaq orqanlarına ki, bunu hərəkətdən araşdırın. Tez. Nə edəmir? Mən gəncəm, indi mən nə fikirləşim? Mən dövlət idarəçiliyi haqqında nə düşünməliyəm? Ki, bu adamın bir elmi işi dolu ve dövlət idarəçiliyindən bağlı. Ki, bu dövləti idarə eləməkdə bu yaltaq adam, bu qorxaq adam, bu tülkü adam. 82 yaşlı tülkü deyil bu, baxın. Ay belə. Ay bunu aksaqqal deyərim daş bir namus başına. Aksaqqal belə olmur, Aksaqqalın ləyəqəti olur, ləyəqəti. Aksaqqalı bir söz deyəndə dərhal durar ayağı deyə saxla var, ey. Ver məhkəməyə, gəməni subut elə. Bu, Türkiyənin prezidenti, hörmətli Rəcəb Tayyip Erdoğan, o boyda iş olula, onun haqqında harada kim bir dənə səhv söz deyir, yanlış söz deyir, vəkilləri var. Tapşırır, genişliyin. Yalana böhtana cəmiyyətdə yer verə bilməzsən, yol verə bilməzsən, yoxsa gəncliyin dövlətçiliyi haqqında, qanunçuluq haqqında təsəvvürləri alt üst olar. Düzgün formalaşmaz dövlətçiliyi haqqında. İndi belə deyək ki, bu deyilənlə yalandır. Ramiz Mehdiyevin haqqında deyilənlə yalandır. Onda bu adamlar niyə vəzifədə qalıblar? Niyə bugünə qədər cəzalandırılmayıblar? Niyə? Ancaq mənə elə gəlir ki, burğanın arasında ən böyük ləyəqətsiz adam İlham Əliyev imiş. Ən dəhşətli ləyəqətsiz adam İlham Əliyevdir. Niyə? Çünki Ramiz Mehdiyevin haqqında deyilənlər ki var, onun 100% həbs üçün kifayətdir. Özdə deyilənlərin hamısı dəqiqdir, amma bilərsiniz.
Ona heç kis böhtən atmır. Azərbaycan xalqın evini yıxan, beynini qıran bu adamdır. Ramiz Mehdiyevin bandasıdır. Bunu mı bilsin? Amma görün İlham Əliyev nə qədər ləyaqətsiz adamdır ki. Dövlət başçısıdır güya. Güya bu dövlət idarə edir. Hələ də özündə kişilik tapıb, cəsarət tapıb bu adamın haqqında tədbir görə bilmir. İndi mən bir gənc olaraq nə düşünməliyəm? Prezident necə olmalıdır? Dövlət necə idarə olunmalıdır?